علي فصاحة علي بلاغة علي كرامة مولا. Ölən üləmaların ruhin, müştehidlərin ruhin, bədvaris, bilavaris, sadat, zəbil hüquq, valideyn, xüsusən əsatid, şühədə, Həzrəti İmamın ruhin, sələvat nəyad elə. سلامتی علمای اعلام، سلامتی علمای مدسمیس و سلامتی خاطر، سلامتی مقام معظم رهبری جلب توجه امام زمان علیه السلام، صلوات احسان الله. Ərz olundu bəhsimizdə ki, aləm İmam-ı Məsumun məhzərindədir. Tamam əmal əxlaqımız İmam-ı Məsumun məhzərindədir. شاهد اعمالمیز دی اجوری که الله تبارک و تعالی شاهد اعمالمیز دی انسان بو حقیقتی که امام معصوم امام عصر حاضر دی محیط دی به عالم وجود Bu mənanı gərək öz nəfsində hazır eləyə, öz vücudində hazır eləyə. Yəni, insanın vücudində gərək imam-ı mubin hazır ola kulle şeyin əhsəynahu fi imam-ı mubin. Allah buray, hər şeyi imam-ı mubində cəmləmişəm. احسایه جترمشم که تعبیر اونه به امیر المومنین و فرد فرد ائمه امام مبین دی نورون علا نور انسان تا اد زاننده او حقیقتی حاضر علمیه انسان استکمال تاپا بلمز یعنی کمال تاپا بلمز سعی وجود تاپاز Böyüməz insan. İnsan öz həqiqəti vücudun tapa bilməz. İnsanın insaniyyəti səbz olmaz, göyərməz. Adam özü öz barəsində düz fikir eləsə, görər ki, böyüklərin cinayəti aləmdə hər insan özü özünə eləyib. Bütün insanlar. O ki, Hazreti Adem aleyhisselam atamız Allah'la danışanda sözü budur ki, zələmna enfusena. Özüm özümə zülm eləmişəm. Duayı kumeyldə var, zələmtu nəfsi. Özüm öt canıma zaliməm. Vəxti ki, oxuyaysan hədisi, qəlbul mumin ərşur rəhman, əl-qəlb hərəmullah, qəlb-i mumin ərş-i xudavəndidir, qəlb hərəmullahdir. Ondan qeyd öz qəlbi və bax, gör, orada nə xəbər var? Allahın hərəmidir. Əgər Allahın hərəmidir, niyə belə şuluqdir? Niyə qar-qur bizim ruhumuzda var? Niyə hay-huy bizim ruhumuzda var? Niyə istirav var? Və
پس معلوم دو بو قلبی بیس خراب لمش بو سرمایه خراب لمش بو بیوترین ظلمیدی چی انسان özü özüne ایدی انسان استرسه بو قلب قلب الله چه حرم الله دی حقیقت قلب حرم الله دی انسان جره özün o insan kamili ki masumdi ona müttəsil eləyə onun məhzərində ola ta Allahın əli insanın başı üstə ola hədisə bax hədisdə buyurur ki izə xərəcəl qaim əleyhissalam vəzə Allah yədəh ələ rüusil ibad vəxti imam gələr در باش اولار، اجلر، اغلر جملنر، جمع اقولهم، اکمل اخلاقهم، اغلر جملنر، اخلاقلار کامل اولار. اوردا بی حیات شگفت، عجب بی حیات عالمده باشدانacak انسان بویمش، Onda məlum olacaq insan kim imiş. Bütün insanlar rüşd eləyəcək, tamam insanlar aləmdə göyərəcəklər, insaniyyətləri. O bir hərəkət kullidir, kulli afərinişdə vaq olacaq. Amma əlan O qapı umumi bəşərə açıq deyir. Hər insan gərək özü bir iş görə Allah əlin onun başına qoya. Allah əlin onun başına qoymaq yəni Allah gələ əlin bizim başımıza qoya gərək biz vəsl olaq imam zamanımıza. اللهم صل على محمد و آل محمد دعای ندبه دواردس وصل اللهم بیننا و بینه وصلتن تؤدی الى مرافقت سلفه الله بیزنن اونون آراسنده بیر وصله ور بیر پیون ور بیر جره ور بیزی یاپشتر آقیه Nəticəsi bu olsun ki, keçən bəndəqan salihlə həmnişin ola. Həlqəd-i insanı çəkək tamam ənbiya ilə həmnişin eləyik. Bütün ənbiya ilə. Mürafiqətə sələfi. Tüəddi ilə mürafiqətə sələfi. Amma bizlə o insan kamili məsumdan arasında bir vuslavır. Bir poli icad eləcəklə. Bir qapı açılsın, ta müncər olsun ilə mürafiqəti sələfi. İnsan tamamı salihini qüzəşdə ilə mütəsil olsun. Ra, alam bunu görə insan öz içərisində icad eləyə, öz nəfsində icad eləyə, öz canində insan görə bu yolu gedə. Əymə aleyhimissalam, Əlləşiblər bu işi biz üçün görələr. Bəd buyuray, Vəcəlnə mimmən yəxuzu bihudzəti. Məni o kəslərdən qərar ver ki, onun ətəyindən yapışım. Və yəmkuz fizillihim, onların sayəsində əyləşim. Vəctinab-ı məsiyyəti, onların qabağında dəsturlarından çıxıb məsiyyət eləməyim. Vəmnun aleynə bir rizah. Minnət qoy boynumə imamı məndən razı elə. İmam Əmnun əleynə bir rıza. Həblənə rəfətəhu və rəhmətəhu və duaəhu və xeyrə. Hibə eləcnən mənə rəhmətin, duasin, xeyrin. Həblənə rəfətəhu, rəfətəhu və rəhmətəhu və duaəhu və xeyrə. Rəhmət ondadır, rəfət ondadır, dua ondadır, xeyr ondadır, gərək ora vəsl olasan. Hey özü əlləşəsən, o nüxtəyə vəsl olasan.
Ora vəsl oldun, Allaha vəslisən. İmam-ı mubinə vəsl olmasan, Allaha vəsl ola bilməzsən və özü tapa bilməzsən. Gərək ora vəsl olasan, ta özü tapasan. Əymə bizi ora vəsl eləyiblər. Əlləşiblər bizi oraya vəsl eləyələr. Tamam təlaşları bolu bizi o məqama vəsl eləyələr. Bir şeiri gördüm, Nüsrətül Məmalik Ərdəbilidən. Hala bilməyəm bu Nüsrətül Məmalik Ərdəbili kimdir siz? Qəşəy biləyirsiniz, şüərayı Ərdəbildəndir. Bir yerdə gördüm, çox qəşəy şeiridir. Əhl-i beytə razı deydi, Səcid dərqahı xiş xandənd mara, kəriman himməti mərdanı kərdənd. Çox çalib deyibdir. Biz onların qapısının deyitiyik. Qəbul eləyiblər bizi qapılarında. Kəriman himməti mərdanı kərdənd. Himməti mərdanı eləyiblər, bizi öz qapılarına yol veriblər. Həyat əbədi ki, saadət əbədi insana yazılıbdır. Vaqən kəriman himməti mərdanı kərdənd. O nüxtiyə müttəsil olmaq ki, özü imamın məhzərində tapbaq, qədəm bi qədəm insanı aparı o nüxtiyə müttəsirli ki, imam insanın nəfsində və canində tulu eləyir. Xeyr dünya və ahirəti oradan ala bilərsən. Hamısı orada cəm edir. Birinin əlində yoxdur. Xeyr mutləq oradadır, məhəbbət mutləq oradadır, rəfət mutləq oradadır. Hər nə istəyirsən oradadır. Əbu Haşim ravi hədisi nəqlidir imam Hadi əleyhissalamla. Həmin iki ziyarəti cami kəbirəni inşa eləyibdi İmam-ı Hadi əleyhissalam. Bikum fətəhəllah və bikum yəqdumu ki, hər fərazi ziyarəti cami kəbirə bir dərs idi əhl-i beyt şinasidə. Ziyarəti cami kəbirə necə şiyə əzbərriyə, o qədr oxuyə əzbərriyə, mənasin nə bilə, çün bir doğru əhl-i beyt şinasidir. Hər bəndi ziyarəti cami kəbirədə təcəlli əzəməti əhl-i beyt əleyhimissalamı görəyirsən, əqli insanı yola salıylar, qəlbi insanı yola salıylar. Gərək insan bu əqlin və qəlbin yola sala. Bu əqli və qəlbi yola salmasın ki, kəmala çatmazsan. Əqli əbzarı zindəci adli qərar vermişik. Qəlbi əbzarı zindəci adli qərar vermişik. Tənəzzül vermişik məhəbbət-hay adli dünyaya. Həm əql gərək ki, orada əzəmət görə, insan əzəməti pərvərdiqarı aləmin qabağında, vaqiən rükuya gedəndə təhiddildən dizin vura Allahın qabağında yerə. Olub bir dəfə təhiddildən dizin Allahın qabağında yerə vurasan. Ya bir rəsm idi, heyətdi, namaz bu cürdü ki, gərək dizi belə eləyəsən, təşbir bu cürdü əli belə eləyəsən, amma o həqiqəti nə mənədir? O həqiqəti nə mənədir? Kimdə o həqiqətdən xəbər olur? Adət olur insana. Gərək əqli yola düşə, qəlb, insanın gərək qəlbi yola düşə, dideyi qəlbinə o həqiqəti görəsən, qəlb görə bilər, ona sahibi qəlb olasan bu aləmdə. Əbu Haşim nəqlili imamı Hadi əleyhissalamdan çıxdı Samirradan eşiyə, yolda gedəydi, birdən yadıma düşdü, qış gəli, evdə yeməyə heç nə mənə yoxdur. Həm qəm ruzu mənim zehnimi məşğul elədi. Həm qəm ruzunu yemək də ibadətdir ha. Qəm ruzu yemək ibadətdir. Qəm oğlad, xanavadə yemək ibadətdir. İlə həmin nərlə insan behişdə gedəcək. Həmin həm qəm insanı yaparacaq behişdə. Ki həm qəm yeyib ki, hayandan həlal ruzu tapım gətirim xanavadəmə verim. Nə cür eləyim, gətdiyim ruzilər paç olsun, təyyib olsun. Allah ənbiyaya buyuruyor, ya əyyuhər rusul, kulu minət təyyibat və əməli salih. Ey ənbiya, əvvəl paç qəza yiyin, sonra əməli salih görün. Yəni, məlumdur, paç qəza yeməsən, ibadət eləyənməzsən. Hər yanda gördün, namazdan ləzzət aparmıysan, loqmələrüə baxçinən, qəzuə baxçinən. Qəza alud olsa, ləzzət ibadəti insanın əlindən alıq. İnsanın ki, bu cisminə verdiyin ləzzəti, ta tutən ra təlxu şirin midəhi, meyvəyi can ra nə yabi fərbəhi. Detaylə bu canıva, cismə şirinliyi versən, istəyəsən
canın şirin ola, canın fərbəh ola, canın fərbəh olmayacaq, çağlaşmayacaq. Ta cismi çağlaşdırsan, canın çağ olmayacaq. Meyve-i can ra nə yabi fərbəhi? Meyve-i can fərbəh olmayacaq. Hala deyik, həmi xanavada məni götürübdi, öz nəfsimdə hədis eləyəm özümlə, neynəyəcəm qışı? Neynəyəcəm qışı? Qayb ucur ola ya. Bir nəfər ülləmalərdən nəqli deyib, bir dəfə məşəddə maşinə minmişdim deyik, baxdım cimə gördüm, taşısıya pıl vermək yoxumdur, dayı bir vəziyyətə qaldım qəlbimdə, hey dedim, orada hərəmin yanında taşısı saxlayacaqlar, hərəmin yanında nə verəcəyəm, taşısıya, düşdü zeynimdə, taşısıya, görəyəsin, o bəzi vur elə bulanqula səs, neçə səbəb tükrar eləyik, bəzi qümbədlər var, şey bu qümbəd zeynimizə, hey insan tükrar eləyicə, biz balaca şey insanı ansınan məşğul eləyik, deyik, ondan sonra bir nəfər yanında oturmuşdu, maşından düşəndən sonra deyik, bu ağanın kirayəsin hesab eləcəyəm. Deyim, Allahu Ekber. Hiç mən deməmiş ama taşısı da dedi ki, iki tümən kirayəsi, ama bu ağa iki tümənə dəyər. Ağa ki, oradan çıxan heydi, nə verəcəyəm, iki tümənə dəyər. O da dedi, hesab elə qalar axırda dəyər. Qalar qiymətini artar. Və biraz keçsin zamanı, biraz qiymətini artsın. Ama bəzi qalır qalıyıb, bazar giran qiymət olandan sonra, bəzi oluyor, o qədər adəmiyyət kəm oluyor, onun bəzi adamı da deyilir adamdır. Çünki adəmiyyət kəmdir. Amma imamı görsün, məlumda adam deyirik. Camiyədə qəhdi oluyor, qəhdi insaniyyət oluyor. Qəhdur rical oluyor. Bu sözləri eşid am mənlə. O qədər adam tapılmayı, bir adam tapanda deyirsən, bəh, nə mənədir? Haa? Deydi, o qədər ustad görməmişdi, meyvə görməmişdi, soğana da meyvə deydi. Bəzən bu zorunda şəbi ey dedim, yəni, onlar siz güləsiniz. Xiyala, hala bir dəfə də bu zat, sizə burada qəvlən mən coş başarmıyam demək, zeyinimdə də qalmıyam, hər kəs coş deyil, Latifə də deyib, yəni, o yəni keçir yadımdan çıxı, nə qədər deyəm, bir yadımdan çıxı, hədis döyüşür, qalmıyam zeyinimdə. Amma bir dəfə oxumuşam, bir şey qalıb zeyinimdə, xiyalatı insana. Deyilər, bir bənna, qəşək bənnalıq eləydi. Amma qulağı eşitməydi, ağırıdı qulağı. Sahibkar gəldi, divara baxdı, gördü, əcəb divar götürübdü. Dedi, bənna, memar, əlin ağrıməsin. Memarında qulağı eşitməydi, zeyinində başladı xiyalatında toxumağa. Dedi ki, mənə deyib pis divarı qoyubsən, mənə deyib əyri divarı qoyubsən, divar özün. Düşdü yola əsəbaniyyətlə, çıxdı getdi evə, evdə də ondan, bəli, xanımı gördü, xanımı dedi, harada gəlirsən, xülasə dedi ki, əsəbani idim, xanımın da qulağı ağır idi, yal eləydi ki, təzirdi ki, onun üçün libas ala. Deydi, hər libas alıysan aldı, əbrişəm olay olsun, məxməl olay olsun. Bir hər libasdan o al ki, ondan sonra söndü, arvat da söndü, kişi də öz aləmdə qaçdı, böyük qaynanəsini görməyə, o da evin böyüklərini, onun da qulağı eşitməydi. Qızın, qaçdı qızın görməyə, qızın da qulağı eşitməydi. Qızına dedi ki, at onu istəyir, mənə libas alın, nə libas alsın? Qızı da ki, qulağı eşitməydi, dedi, fərq eləməz, əmim oğlu yolu olsun. Həli, hər kəs öz xiyarında. O da bir yaz narahat oldu, dedi, böyük nənəni görürüm, o böyük nənə nə deyib, qaçdı, dedi ki, böyük nənə, əmim oğluna gedim, ya daim oğluma da dedi ki, bala, qulağı eşitməydi, yumuşaq bir şey olsun, adam boğazından açsın. Hala, salavat ver Muhammed, Ali Muhammed. Salli, hala, Muhammed və Ali Muhammed. Yani gəlmədin də, Mahir Rəməzanın gecələrin gəlmədin, axırda əlindən gedibdi. Mən nə gecələrim? Gəlseydim, bu cür olmazdı hər gecə deyərim. Qahi insanın xiyalatı, ağa azarı gərmələ insan üçün. Ondan görəksən, insanın rəngi qızarıb, saralıb. Özü ilə yolla gedək danışıq, küçədə danışıq, evdə danışıq. Öz xiyalində tərəfi düşmən tutuq, ona bir yumruq vuruq, onun ağzına bir yumruq vuruq. Rəsmiyyətlə, nə bu cür insan zindəciyilik? Ey xordi ət cami xiyalı heç. Cami xiyalı heç əkəyəcən başlıq sən. Məgər bir şey var, puçdu da, qoy insanı tutey, amma eşaş imamın məhzərində olasan ancaq. İmamın məhzərində olasan, həm müğəmmin düz, həm müğəmmin ola. Bir dəfə həm müğəmmin ruzu yeysən Allah xatır ki, mən o evdə balalarıma nə verəcəyim? Bu fikri Allah bəyəni. Əl-qadli əyalihi kəl-mücahid fi səbilillah. Hər kəs xanavadəsi üçün əlləşək.
Peyğəmbər burada mücahid də Allah yolunda. Elə bil Allah yolunda şəmşir vurur. O ki, sübh əvvəl vəxt külün gün görək gedirik həlal ruzi çıxartmağa. Ha? Nəinki gedək ki, əlləşə bir fürsət tapa, haram yiyə gətirə, xanavadən də qarını haramla doldura. Rüşvə yiyən nəstəcir billah. Ya bir batil işə bir pul ala. Ondan istəyir dünyasını porzərq və bərq eləyə, hara gedirsən? Dünyayı por zərq və bərq, hara gedirsən? Hələ Abu Haşim deyim, mən fikrə gedirdim, o cür imam gördüm, əyildi, bir, əlində bir ağacı vardı, çəkdi yerə bir xət dedi, götür, gördüm, bir tiğə xət tamam qızıldı. Götürdüm, cəmlədim, dedim, əlhamdülillah bu, qışımı müşkülü rəf oldu. Biyaz yeriyəndən sonra dedim ki, mən ki, boşluyam o borcumu, ne inəyəcəyəm bə? Ya borc fikri məni məşğul edir. Yenə imam gördüm, bilə həsdən sonra əyildi bir ağacın çəkdi yerə, onun yenə qızıl idi, yenə o qızılları cəmlədim, dedim ki, bu, bu da mənim borcum, amma adamın gəlir cibidə boş qalır, ya kişinin cibi boş qalar. Aha, biyaz da pul versəydi, mən bu cibimə töksəydim, ürəyim buz tək olardı. Bəzi adam cibinə bu cür mötəqiddir, ha? Cib dolu olanda ürəyi buz tək olur. Ha? Mərhum Əllamə Təbətəbəy buraymış, gedəydi, mərhum Mirzə Əli Qazi Təbrizi, rəhmətullah ta'ala aleyhimə, xidmətinə hər vəxt görəydi, güləy, xoş aldı, biləydi, cibi boşdur. Heç nə mənə cibində yoxdur. Deyir, cibi boş idi, o vəzlə hər gün duraydı, gedəydi Kufiyə ziyarətə, məhsili Kufiyədə. Deyirdi, bu taşçilərə nə pul verir? Bir nəfər deyir, dalısıcə deyir, əbasın da çəkərdi başına, dalısıcə düşdüm, getdim, görüm, nə eləyib bu maşinçiyə nə pul verir? Deyir, ona istəyirdi, maşının rikabını əyəqin qoyacaq, gördüm, bir nəfər əcələ ilə qaça-qaça gəldi, pul verdi, ona qayıtı getdi. Ondan əbasın saldıyla döndüm, mənə baxdı, gördüm, məni də görəymiş içərdən. Deyir, gördün, təvəkkül eləyən bu cür olar, varid oldu içəri. Ruzi nə eləyim, tucibi nə eləyim, imam bir xəttə çəkdi, o da qızıl idi, tucibi götdüm, gördüm, imam mənim zahir və batinimə qahdı. Əbu Bəsir nəql eləyir huzur imamdan, deyəm ki, aləmə, Əbu Bəsir nəql eləyir imam-ı Baqir əleyhissalamdan varid oldum məhcidə, imam mənə buyurdu, səlin nas həl yərunəni, buyurdu ki, mən məhciddə, əyləşmişəm burada ibadət eləyəm, sən də bu cəmaat ki, dəstə-dəstə bu məhcidə vardır, sual eləcənə gör, məni görəylər. Ay, imamı görmək, imam istəməsə ki, nurun, əla nur, istəməsə ilə hicabda eləşə heç kəs görməz. Necə iş əlan görə bilmir? O əyləşəyə biz görə bilmir. Nə qədər məcalisimizdə huzur tapıbdır, adlı huzur tapıbdır. Nə qədər adamlarla əl verir? Bu aləmdədir. Amma gələk biz didəyi xahəm ha, şəhşinas o da bir köz var da ki şinasət şahra dər hər libas çeşmizdə şəhşinas hər libas cinsi onu taniyəsən o gözü gərək tapasan o qədr müraqibət eləyəsən bəsir olasan aləmdə bəsər var ha bəsir yoxdur Peyğəmbərə buyurdu, minhum mən yənzuru iləyik. Bunların bir teydadı sənə baxaylar. Amma la yopsurun, görməyilər, çordular. Baxaylar. Yəni, bəsər var, bəsirət yoxdur. Zahir gözü baxay, batın gözü baxmır. Bəyə belə bu ibadətlər budur ki, insanın batın gözü də açılə. Amma. Eyd-i fitri mələkətullahı ziyarət eləyə, eyd-i fitri, eyd-i liqa imam zaman verilə, eyd-i liqaullah verilə insana. Allah biləncək bir eyd bizə rəta verməyib, eydə çatmamış. Nə eyddir biz eləmiş? Buyurdu, mərdumdan sual ilə məni görəklə, deyib, mən dayandım qapıda, hər kəsi gördüm, dedim, həl rəitə. Əbə Cəfər imam-ı Baqırı görürsən, qaləllah. Hamı deydi, ya, və huvə vaqifun. Hə, imam da dayanmışdır orada cəmatın üstündə durdu. Hamı deydi, la, görməmiş. Hətta dəxələ Harunun məkfuf, ta şəxsi benamı Harun ki, iki gözü də kör idi, o varid oldu. İmam buyurdu, səl haza, bundan sual eləcənən, gör mən har deyəm. Fəqultu,
ay Harun məşğul. Əbu Cəfər görüb sən İmam-ı Baqiri, cavabında dedi, əleysə huva bi qaimin, bu məsciddə dayanan imam deyir, dayanıb burada. Deyim, Allahu Əkbər. Allahu Əkbər. Gözdülər, görmədi, bu çorardan görür. Gözlü olmaq. Əleysə huva bi qaimin fil məscid. Dedim, və ma elmukə. Nə cür biləyirsən, kim sənə dedi? Dedi, huvə nurun sati. Keyfə la ələm və huvə nurun sati. O bir nurdu aləmdə təcəlli eləyib. Nə cür görməyib? Mənim qəlbim o nuru görür. Qəlbə baxa. Qəlb gərək o nuru görə. Qəlbim o nuru görür. Huvə nurun sati. İşıq rəy aləm o nur. Bu qəlb ölməsə, qəlb olsa, zülm eləməsə özümüzə, imam-ı möbinə gərək müttəsil ola. Müttəsil oldu imam-ı görəy də, huvə nurun sati. Əli bu qəlbi insanı öldürək, o Peyğəmbərin məhzərində o puldara əyləşmişdi. Bir dənə fəqir də gəldi əyləşdi, hey Əbasın cəmlədi, hey Qəbasın cəmlədi, hey özün sıxdı Peyğəmbərə tərəf. Həzrət Əbəsə və təvəllə, əncaəhul əmə. Ayə Quran mənzuru o kəsdi, əhl-i sünnət Peyğəmbərə vuruyla təfsir eləyəndə. Yəni Peyğəmbəri sındırmaqdır da. O ki, rəhmətən lil aləmindir, gərək o da tənaquz olar rəhmətən lil aləminlə bu ayəni cəmləmək olar. Bizim hədisimiz vardı, bir kör kişi gəldi, pullar da Peyğəmbərin məhzərində əyləşmişdi. Əbəsə əncaəhul əmə. Peyğəmbər narahat oldu, buyurdu ki, niyə özü cəmləysən? Dedi ki, şeytan məni Allah, dedi. Anlamamışam. İçərdəki mənə deyir ki, özü cəmlə, onunla oturma, ona yapışma. Anlamamışam. Yüzəy qərinun li yüzəy yunu su əməli. Mənim elə bir dostum var məndən, həmişə mənə pisliyi mənə göyçək görsədi. Va, günah eləysən içərdən nəfsin səni bəzəy, bəzək vuray. Günah insanı pəlid eləy və rüzə fəhcur. Allah burayı pəlidlikdən uzaq qal cinən, zişdikdən uzaq qal cinən. Özü nədis eləmə cinən, nəcasətdən uzaq qal cinən. Amma insanı elə nəcasəti görsədi, göyçək görsədi, tərəf günah elə görürsən, 5 nəfərə də tərif eləyir günahın. Allahu Əkbər. O tərif eləməyi günahı əzəmdir əsli günahdan. Nadani insandır. Xülasə dedi, ya Rəsulallah, amadiyəm, nisb darayətimi bu nabinayə verəm, məni əff eləyə. Həzrət o nabinayə dedi ki, nisb darayətimi verirsən, bəsündür bunu əff eləyəsən. Dedi, neyniyəm malı ya Rəsulallah? Mənim zahir gözüm kör olub, batın gözüm də kör olsun. Görməyirsən, onun batın gözün kör eləyibdi. O necə batın gözün kör eləyibdi? Qorxuyan mal gələ əlmə, həmin mal ki, onu kör eləyib, məni də kör eləyə. Mal kör elər insanı, həva-həvəs kör elər insanı, günah kör elər insanı, ədəmi təvəccüh bir vilayət kör elər insanı. Bunlar nur ilahidir. Nur ilahiyə təvəccüh eləyəsən, ta əql, qəlb, ruş tapa, insan istikmalı can tapa bu aləmdə. Görmədi, vəli çor dedi, huvə nurun sati. Bəd bir dəm gördüm, səmiyyətuhu yəqulu lirəculin min əhlil Afrika, mahal raşid. Gördüm bir kişi ilə ki, əhli Afrikadır, danışıq o kişiyə dey, raşidin halı nəcürdür. O da deyir, xəlləftuhu həyyən salihən yuqruqə səlam. Öz şəhrimizdə salim, səhih qoydum, çıxanda mənə dedi, salamı imamma yetirir imam-ı Baqirə. İmam buyurdu, rəhiməhullah, Allah onu rəhmət eləsin. Bax, huzur imama, elm imama, ki nə qədər hazırdır imam. Necə aləm imamın, Allahın məhzərindədir, imamın məhzərindədir. İmam dedi, rəhiməhullah, Allah onu rəhmət eləsin. Dedi, ağa, məgər ölüb. İmam buyurdu, bəli, 2 gün sən çıxmışdın, dünyadan getdi. 2 gün sən vətənindən çıxmışdın, dünyadan getdi. İmam bilir, dostları hayanda ölüb. Ravi deyir, vəxti ki, getdi şəhri Tusa vardı olanda bir tabutun dalısı icad imami Rıza aleyhisselam düşdü, nə qəd qaçdı, Musa ibn-i Səyyar nəqlili. Tabutun dalı icad imami zəmanə, Hüccətullah. Qaçay tabutun dalısı da tabutdan yapışa, təxtəsindən yapışa, həmlə kömək eləyə.
girdi tabutun eline, necə içi görersen oğul atanın tabutunu istər hamidən yapsa özü, qozasın qəbristana aparsın, əzizsin qəbrin, elə bil əzizinin tabutundan yapışdı İmam Əleyhisselam. Qəbrəcən həml elədi, qəbrədə orada çatanda da açdı üzünün cənazəsini, baxdı, onu bir öpdü, onu bir sinəsində sıxdı, buyurdu, həniyən ləkəl cənnə. La xof ələkə bədə hazihi əbədə. Bundan sonra heç vaxt qorxu görməyəcəksən. Bir ləhzə idi, qorxuluq üz verdi. Saadət əbədi sənin üçün mütəcəlli oldu. Bəzi nəqlədə vardı ki, dədəsi də orada dayanmışdı. Bir nəqlədə görmüşəm. Qaçdı, kimdir mənim uşağım bu cür ölümüzü, cavanımızı sinəsində sıxı? Dedilər, Samunül Hücəzdi də. Dedi, ağa, and olsun Allaha, gecə günüz bu oğlum sənin həsrətində ağlayıdı. İmam buyurdu, bəli, biz dostlarımızı tanıyoruz da, görməyirsən gəlmişəm dəfnə şirkət eləməyə, dostlarımızı tanıyoruz, İmam zaman tək-təkimizi tanıyoruz. Bir ay orucduq ayı bahanə olub, hər gün əhl-i beyt üçün ağlamışıq bu məclisdə, məgər onlar bu məhəbbətlərə cavab verməyələr, bu məhəbbətlərə cavab verəcəklər. Ya yazılıb adımızı bizi tanıyaylar. Hər yanda olaysan ol, hər quşeyi aləmdə tanıyaylar. Bir kişi Afrikadan İmam-ı Bağır onu tanıyay. Dedim, İmam buyurdu ki, dünyadan gedibdi. Dedim, ah, məriz döydü, İmam ölən öləydi, ya mərəzdən, ya həvadisdən, ya ömrü də Allahın əlindədir qutarı. Ondan sonra, dedim, ağacan, məni rəcul, bu kişi kimdir onunla danışıysan, Əbu Bəsir deyil. Həzrət buydu, rəculun ləna muhib, bizim dostlarımızdandır. Danışıyam. Ondan sümmə qal, ətərunə leysə ləna məəkum, əyunun nazirə və əsmaun samə, bəsəmar eytum, aya belə cəman eləysən, gözlərimiz sizi görməyik, qulaqlarımız danışdığınızı eşitməyik. İmam-ı zamanın ziyarətində vardı, ziyarəti məxsus ki, ziyarəti Ali Yasin-i məxsusdur ki, mərhum əllamə-i Təbətəbai buyurmuş, hər kəs o ziyarəti istidamət eləsə İmam-ı zamanı ziyarət elər, çatar İmam-ı zamanın xidmətinə, 40 gecə o ziyarəti istidamət eləsə, həmin ziyarətin mətnində var, Əssəlamu əleykum ya əyunəllahi nazirə. Salam olsun sizə, ey Allahın baxar gözləri aləmdə, Əhl-i Beytə xitab olunur, imamlara xitab olunur. Ziyarət ruz-i cümə imam zamanda var, əssəlam əleyk ya eyn Allah, salam olsun sənə, ey Allahın gözü, Allahın baxar gözü aləmdə. İmam-ı Bağır da bu duada, bu hədisdə buyurdu, ətərunə leysə ləna məkum əsmaun samə və əyunun nazirə, bəsəmar eytum, bizim gözlərimiz baxey, bəd imam buyurdu, fəhzuruna cəmiyən, bəd buyurdu, hamımızı hazır görün, vallah la yəxfa əleyna şeyun min əmalikum, andasın Allah, heç əməliz bizdən məxfidir, hamısı bizim məhzərimizdədir, tamam əmalız bizim məhzərimizdədir. Əbdurriza adi İbn Əbi Zəyyaddı, zahirən zeytun satarmışlar, roğan zeytun. Amma o qədri İmam Rıza ilə rabitəsi var. Çağıranda deyilər, Qulamur Rıza, Əbdur Rıza. İmam Rızanın quli. Dün nə məqamə çatır? Deyir, bir gün İmam Rızaya dedim, ağacan, ud-u li və ləhli, həm məni dua eləcən, həm qanı adəmi dua eləcən. İmam buyurdu, məcər dua eləməyəm, hər gecə dua eləyəm. Hər gecə dua eləyəsən bizi, bəli. Dedim, ağa, nə cür? Buyurub, bə bilməyəsən, gecələr, doşəmbələr, pənçəmbələr, sizin namı-i əmalızı mələkə bizə ərzə verirlər, gələk biz imzalıya. Tamam namı-i əmalı şiələr bir ləhzədə biz şuhud eləyik. Hər kəs yaxçıdır, onun üçün duayı xeyr eləyik. Xoşal olur. Hər kəs də xərab eləyib, onun üçün istiğfar eləyik. Nə qəd günahlar dəftəri əmalımızdan pozulursun, İmam-ı Zaman biz üçün dua eləyibdi. İmam-ı Zamanın duası icən, nə qəd günahlar pozulub dəftərlərin məhzərindəyik. Bəli,
Sən aləm cürdə hər məntəqədə sən bir özü vəslidə doğruyaq. Məsələn, hərəmi Həzrəti Məsumə bir məsələn məhəllədə insan özün vəsliyə Əhl-i Beytə. Hərəmi İmam Rıza bir məhəllədə insan özün vəsliyə Əhl-i Beytə əleyhissəlamə. Hər yanda sən bir özü vəslilədə qəbul eləyirlər. Mən həm ləmaların birindən eşitdim, həm özüm bir nivişdədə gördüm Həzrəti Ayətullah Miyanəcinin nə kitablarında yazılmışdı. Bu hikayəti eşitdim, bəli ondan qabağa ülemaların birindən eşitdim ki, zahirən o alim də Həzrəti Ayətullah Uzma Bəhcətdən nəql eləydi. İştibah eləməsəm, deyidi ki, bir dənə alimi Məşəddə nəql eləydi, keçən zaman nəql eləydi. Nəql eləydi ki, aləmi rüyada gördüm İmam Rıza əleyhissalam bir dənə xirsun qulağından yapışıb gətirib mənə deyib, bu sənin qonağın. Bu sənin qonağın. Bir dənə ayının qulağından yapışıb, bu sənin qonağın. Ayının əlində qəşəcə kifi var ondan libasları. Nə moddadır, saçı zadı ondan. Dedim, ağa, ay mənə moddadır, hə də, belə siz mən qonaqlı vermişəm, bir dəfə də siz qonaqlı verin. Bizi xislətlər çöyürək. Peyğəmbər Zeyli Ayişi Fətətunə Əffacən, mərdum foc-foc gələcəklər, buyurdu, 10 dəstə ümmətimdən insan gəlməyəcəklər. Öz ümmətindən buyurdu, insan gəlməyəcəklər. Seyrurət-i əmalda bəhs vardı. 5-6 il bundan qabağa bəhs eləmişəm burada. Seyrurət-i əməl. İnsan nə cür təğir tapar? Tənəzzül eləsə, nuzul eləsə nə olar, suud eləsə nə olar insan? Ondan dedim ki, ağa de sənə qonaq olsun, dedim, neyini de ağa mənə qonaq olsun. Sabah de gördüm, qapı döyülü, qapının zəncir çıxdım qapa, gördüm elə libas əlində, heç çift dayanıb, amma adamdır qapıda dayanıb. Aləmi rüyada onu evə gətirdim, xirsi şey evə gətirdim, xirs dedi ki, mənə holu vericilən hamama gedim. Bu ağa da gəlib evə varcı olacaq, dedi, mənim hamam ehtiyacım var, holu verirsən mənə. Mən də deyək, keçdim gülməkdə. Nə üçün güləyirsən? Dedim, valla, bu gecə səni xirs görmüşəm. Dəqdaslan, nə işə baxıysan? Dedi, ey vay, kəsbim qələtdi. Malik kəsb eləyəm həlaldır. Ey vay, gedib şüqulumu təqir verirəm. İnsan oranın təsirində insanın özün özünə görsə deyilər təbabət eləməyə. Biz özümüz özümüzü görməyirsən, özün özü görməyirsən, niyə görməyirsən? Ondan özü yaxşı görsən, aman fikri təbabətdə olanda adamın içərisini çəkib qabağına qoy, elədir, tamaşa elə gör, neçəsən? Eybin haradır, nə şüxün var? Təbabət, gələk onlar təbabət eləyələr. Bir nəfər gəldi Əmirül Mömin Əli ibn Əbi Talib əleyhissalam məhzərinə, dedi, fəqirəm. Həzrət buyurdu, fəqirsən, ged bir puldar tap, sənə kömək eləsin. Dedi, bir savadam. Həzrət buyurdu, bir savadsan, ged alim tap, sənə savad örgəsin. Dedi, ağa, mərizəm. Həzrət buyurdu, məriz gedir, təbib tapar. Ged tükdür, tap, təbabət eləsin. Əmma istəyəm, deyəm, təbibim sənsən, alimim sənsən, mənim ağam sənsən, sən məni gərək dara eləyəsən. Sən gərək mənim canımı doldurasan, sən gərək mənə təbabət eləyəsən. Necə Meysəmi Təmmara təbabət elədin? Meysəmi Təmmar deyib bir dəfə gəldi, varud oldu Mədiniyə, yeksərə getdi Əbə Abdillah Hüseynin evinə, İmam Hüseynin ziyarətinə. Getdi, gördü İmam Hüseyin evdə döyü, durdu əhlinə dedi ki, əhli əyalin İmam Hüseynə buyurdu, səlam nəyə yetirin, denən didar və qiyamətin. Didar və qiyamət, day bir-birimizi görməyəcək, qiyamətə qaldı. Aləmi axirətdə bir-birimizi görəcək. Meysəm nə biləysən? Meysəm biləy, üçün əlinin şagirdidir. Meysəm də hazırdır aləmdə. O qədr əlinə oturubdu, elm tapubdu aləmə. Aləm huzurundadır, keçəcək, gələcək huzurundadır. Ondan yolda keçəndə döndü, dedi, qoy, Ümmül Müminin Ümmü Sələməni də ziyarət eləyim. Allah Ümmü Sələməni rəhmət eləsin, bu xanım qoca idi Peyğəmbər bundan izdivac elədi. Əsrar da Peyğəmbərin izdivacı. Qoca xanımla gedib izdivac eləyəsən. Elə o iş Əhl-i Beytün dalında möhkəm dayandı, Əmirül Mümin dalında möhkəm dayandı. Ondan Ümmü Sələmə də dedilər, Meysəm gəlib, Ümmü Sələmən də xadiminə bir dənə ətr verdi, bu ətri apar, o da o zaman çay əvəzinə ətr verilmişlər, noğul əvəzinə. Ətr vericilən qoydular qabağına, qoyandan sonra dedim, Meysəm, bəli,
Ya ummah, ümmül müminindir de, anamızdır Hazreti Umm Seleme. Ha. Birlikte xarab eləyiblər, xarab elədi birlikte de, onlar ki, xarab eləyən öz yerində. Ondan sonra, Hazreti Umm Seleme budur, Meysem, senin adı çok işittim Peygamberden, her vaxt görüydüm Ali ile xalvet eləyik, senin adın Peygamberin ağzına gəlir, deydim Meysem, Meysem-i Tammar, İrandan gələcək, İranlı da Meysem. Bilmem bakıysan, Meysem-i Tammar İranlıdır, qovmi qəbiləsi yok, xurma fruşların başçısıdır. Senfi xurma fruşun rəisidir. Kufədə yemiş satanların, qohun satanların rəisidir bazarda. Onların başçısıdır, qohun satıyor, xurma satıyor. Amma əsrar verir, küçüyət çıxdı, İbni Abbas çıxdı qabağına. İbni Abbas, sən müfəssiri Qur'ansan, bəli, mən şagird eləyəm. Dedi İbni Abbas, aç dəftəri, hər ayəni sual eləyirsən, sual elə, mən sənə təfsir deyim. Başladı təfsir deyəndə, dedi İbni Abbas, mən qayıtmayacağım, ama bu səfərdən mən öləcəyəm. Məni dara çəkəcəklər, ha? Eşki əlidir. İbni Abbas dedi, kahinliyə eləyirsən, cırın bu kağızları. İbni Abbas oraya vardı olma. Dedi, cırma cinən, saxla, gör, düz dedim, dərdüyə dəyər. Düz deməsən, cırıb atarsan kənara. Getdi kufədə dara çəkdilər. Bir də də gəlirlər o cür qaçıblər də. Gərçi heç rixni nistər ağləm pədid. Xire Yusuf var mi bayad David. Bu aləmdə hey gərək qaçasan. İmam-ı Sadıq buyurdu. Lola müminun kamilun lə rəfənəllahu iləy. Əgər yeryüzündə mümin kamil mümin olmasaydı, Allah bizi yerə gətirməzdi. Biz xaçnişin olmuşuq məhəbbətə xatır ki, sizi özümüzlə aparaq. Bir mümini kamil bağırında becərək özümüzlə aparaq. Lə rəfənəllahu iləy. Bizi Allah aparardı özünə tərəf. Görək sən, nə var aləmdə? Söz çoxdur. Day, vəxt yoxdur. Vəxtimiz keçdi. Xoş alınma kəsləri ki, bu ayı yol yeridilər. Əhl-i beytə yapışaydı. Mərhumi Ayətullah Uzman sədri o vaxt Musa sədrin atası. Atası da mərcəyi təqlid demiş də. Mərhum Ayətullah Uzman səd. Mərhumi Şeyx Əbdürrəhimi Cəfəri Ruhi Şad. Allah rəhmət eləsin, buyuraydım, mən dəftəri mərhum Ayətullah Uzma sədridə işlərdim. Onlarla rəfiq edim, onun dəftərində. Musa sədr, ki əlan da bəllidir Ayətullah Musa sədr, Allah qəzzafini məhv-i nabud eləsin, çünki məhv-i nabud eləyibdi. O seyyidin nifrini də tutdu, gör nə günə qaldı. Bəli, apardı, məlum olmadı, Musa sədri nə elədi. Mərhumi sədr şəhriyə verilmiş o zaman, 300 tələbə varmış Rizaşahın zamanında. Polislər qoleymişlər, gecələr bunlar, günüzlər gidib biyabanda qalaymışlar, gecələr qayıdıb şəhri quma gəliymişlər. 300 dənə tələbə. Bəli, hamı oturub burada, bətər dərdi din vardı cəmaatda, bətər. Onlara deyəndə, ağa, bizim nə dərd varımızdır? Qoleymişlər, ondan ayda da bunlara 3 tümən verəyim, nə kəndə gedəyim, nə şəhərlərinə gedə biləymişlər, nə qumda qoymuşlar. Dərs oxumadı, o 3 tümən də qutardı. Bir ay borc aldım, 2 ay bazardan borc aldım, 3 ay, 4 ay daha gördüm, daha zərfiyyət yoxdur borc almağa. Tələbələr gəlib şəhri almağa, deyə, ağa, yoxdur. Deyə, tələbələr dedi, neyin, hamı cəm olub, onlar da başladı ağlamağa. Mərhum Ayətullah Uzma sədr də başladı ağlamağa. Ondan deyə, tələbələrə dedi ki, gedin elə bir gecəndə fikir eləyim də. Ondan deyə, gecə durdum, getdim hərəm Həzrəti Məsumiyyə. Hana bir yerdən girək özü vəsil eləyəsən də. Deyə, hərəm Həzrəti Məsumiyyə getdim, orada başladım danışmağa, dedim, xanım, sənin sayında əyləşmişik, biz buraya sənin qəbrin doğruna gəlib bura cəm olmuşuq, bu cür müdiriyyət eləyirlər, özün əlin çatmayı, denən qardaşın idarə eləsin, denən atan idarə eləsin. Dedim, oradan qeyddim, evə gəldim, gələndən sonra xadim gəldi, bir nəfər qapıda dayanıb, şiklim mənə dedi, dedim, hətmən məmuran Rıza Şahı oxşay. Çox qiyafəli, modlu adam, gəliblər məni dəstgirir. Dedim, neynə, denin, gəlin, məni də dəstgirilin apar. Varıd oldu, gördüm, bir ağa əlində çif dayanıb. Dedi, ağa, mən Şirazdan gəliydim, buradan keçəndə gözüm düşdü qumbəti Həzrəti Məsumiyyə. Birdən yadıma düşdü ki, mən vücuhat verməmişəm. Bir dənə qumbədə göz düşmək onu Allahın yadına salıq. Mən vücuhatımı verməmişəm, mən xumsumu verməmişəm, mən malımı tətir eləməmişəm. Dedim raniyəndiyə, dedim yarım saat saxla burada, yarım saat. Bu yarım saatda gedim malımı tətir eləyim, gəlim.
Dedim, hansı saat gördüm, o saatte ki mən məsumiyyə deydim ki, niyə verməyirsən o saatda? Buna demişlər, çəkinəm, dürüst o saatda. Çıxartdı nə verdi, tələbələrin bir ilinin şəhriyyəsini verdi, tamam borclarımızı verdi. Bu əhl-i beytin qapısıdır də, dünya istəyirsən bu qapıdadır, ahirət istəyirsən bu qapıdadır. İmam zamanın qapısından say Allah qapıya getməcənəm. Əssəlamu aleykum ya əhl-i beytin nübubəm. Ağam, Əmun Əbbasın adı gələndə hər məclis olsa, aşinalar səndən bilədiklər, Əmun Əbülfəzlin adı gələndə hər məclis olsa, o məclisə səri gələrsə. Ağacan, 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 ağam, xəcalət çəkiyəm sənə deyəm, bizə muz ver cünəm. Ağa, xəcalət çəkiyəm deyəm, bizə bir dəst muz ver cünən ağıb, bu da elə əl uzatmaq bizim fəqrimizdəndir, ben ne eləyəm? Ağayım, ay, Əbləl Həsən, ağayım, ağayım, bəzmi məhəbbət bizi danışdırıb, ben azəm, bir bəzmi məhəbbət ki ancaq, Cedai bir şahim mukabil işinən Amma biz kimi sənlən eyləşəm Amma məclis-i məhəbbət onu iqtiza elə Sənlən biləsə eyləşəm Oğa nəqliliyəm bir ağadı nəql olun Mərhumi fəşəndidən də nəqliliyiblər Çox əcib bir ağıymış Əcib halatində nəqliliyiblər De üzümü qoydum yerə Dedim gəlməsin üzümü yerdən götürməyəcəyəm Səhra-yı Ərəfədə Çadırın içində iki dənə an verdim Dedim an veriyəm onun Zəhra-yı İkinci də dedim an veriyəm Əbun Əbülfəzril Əbbasə gəyəl Bir də gördüm sayəsi düşdü başıma Ah, əmisinin adı gəlicək gəlib Yapışdım əyəqindən öpdüm dedim ağa Gəlibsən mənlə qalmağa buyurdu xeyir Bilməyirsən dünyada nə qədər adam məni çatdı adına çağırıb Hər kət çağırsa da adına kediyəm hər kət çağırsa Hər kət çədinə düşsə çağırlasa ya basalim ədədim Dadinə çadı, ay, ağa, eyd gecəsi ağlamazlar, surur gecəsi deyib, əmma ağa, sənsiz nə eyd qalıb bizə? Ağa, sənsiz nə eyd qalıb bizə, ay, əbləl əsə, Yalvardım səndən qalmağa buyurdu, yox gediyəm Amma bir dəfə də məni görə bilərsən Dedim nə vaq, dedi o vaqt içəm Ali minadən qeydərsiz ruhani karvan Xeymədə danışar, Rozeyəm Əbül Fəzli oxuyanda gəlləyəyəm Başdədi ruhani qarvan söhbət elədi əbunləzə Dedi ki, siz əbulfəz rozəsi oxuyacaqəm Bir də gördüm, varı doldu çadı
getdi izlədim duram ayağa işarə elədi da yerimlə dayana bilmədim dura bilmədim əyləşdim yerindən fəqət bax edim elə o roz oğlan da orada başa düşdüm ağa buyuruyor o qədər ağlayam gözümün yaşı qutarı qan ağlayam gördüm necə ağlayam aləmdə heç kəs o cür ağlaya bilməyə ay, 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 müsibət yəmsinə necə ağlayın, Allah, Allah, ya, ağlamalı müsibət deyən, vaxtı deyilər sel gəldi Kərbəlaya, qəbri Əbülfəzlül Əbbasumdi, quşəsi xərab olmuşdu, mərhum Seyyid Bəhrululum, bir memar gətirdi, saldı Sərdabə, qı Sərdab var idi, beş on pilləyi, hənuz da gedəsən, görəsən, çeşməyi abdı, dayanıb oradasın. Ay, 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 de gəldi memar baxdı qəbrə təəccüb elədi gördü bir balaca qəbr vardı təbil aldı sözü mənlən dimam zəmənlə səz zəzə verər zən ağlar zən bu cəzə ey baxdı dedi dedi cənab-ı seyyid nə qəssizdən eşitmişəm Əbülfəzlin üçə qaməti varmış uzun qolları varmış at üstə minəndə ayağı qabaqdan dizləri zahir olarmış elə heykəlliymiş amma nə sirri vardı burada bir balaca qəbr qazılaya ay, ay, ay. Mərhum Seyyid Bəhrululum üzün qoydu o balaca qəbrizdə elə ay ayla ağladı Memar pəşiman oldu ağacan Vallah mənim qəstim yoxdu Alayı bir qəsti su yoxumdu Vallah mənə su aldı Niyağı balacadı qəbr Dedi memar mən də səndən narahat dürəm Ağı bu əcəsədi o qədd doğramış dilayə Hətta bəzi nəqli də var imam gələndə başı istə Atdan düşdü yerə bir şey götürdü Nəqli leylər bir də gördü yəmin Əbülfəzlün əlləri də ağa götürür Yəni biyabani Kərbəladən bu cəsədi cəmləyiblər. Ələ lənətullah ələl qəvmiz zəyə.